Ürəyim anan istəyir qızım. Sən yaşa dünyada gəmsiz, kədərsiz. Bir səs qulağıma döz deyir qızım. Mən dözdüm, yaş ötdü məndən xəbərsiz. Qaşlarım qaradır, saçlarım ağdır. Təbiət şəklimi çəkir yenidən. Hamı bu dünyada qocalacaqdır. Ancaq tək qocalmaq dərt verir hərdən. Dağlar deyə-deyə mən dağ açmışam. Hanı tali dostum, ürəkdən gülən. Dünyada yaşayıb dünyalaşmışam. Dünya ilə düz gəlmir daha mən deyən. Dadım acısını şirin həyatın. Hələ bu acıdan doyan olmuyor. Ay qızım, qardaşınla sən olmasaydın, deyərdim dünyada anan olmuyor. Daha yaş artdıqca səbir azalır. Yaş yaşdır, nə desən yaşayır qızım. Anasız, ata da kimsəsiz qalır. Ürəyim anan istəyir. Düz 30 ilə yaxındır ki, hər dərdə dərman olan zaman bu istəyi unutdura bilmir. Düz 30 ildir ki, Nəriman Həsənzadə həyatının acı həqiqətindən, ömürgün yoldaşı Saranın yoxluğundan yazır. Tək yazırmı? Yox. Saranın yoxluğu ona həm də ömrünün ən gözəl illərini niskillə yaşatdı. Nəriman Həsənzadə təkliyi ilə barışıb, İlahi bu qədər insan içində bir insan tapmıram, söz demək olsun, dedi. 30 il ərzində o Saranı unudub özünə həyan tapmadı. Gah bir xatirənin hənirtisində ovundu, gah da mən sənsiz ölərəm demişdim sənə. Hamısı yalanmış, yaşadım sənsiz deyə özünü qınadı. Beləliklə, sağlığında Saraya ünvanladığı şiirlər barmaqla sayılsa da ölümündən sonra bir kitaba sığmadı. Və Nəriman Həsənzadə Azərbaycan poeziyasında həyat yoldaşına ən çox şiir həsr eləyən şair adını qazandı. Və söylədiklərimiz sadəcə poeziya deyil. Bu bir insanın 30 il evinin qapısını açıb səssizliyə qərq olması deməkdir. Qadınsız, baxımsız həyat yaşaması deməkdir. Və bu həyatı yaşamaq çox çətindir. Bir qadına sədaqətə görə bu çətinliyə dözmək insandan, ələlxüsusda şairdən sadəcə hünər istəyir. Bugün bir sevgi tarixçəsində şair Nəriman Həsənzadədən və onun ömürgün yoldaşı Sara xanımdan danışacağıq. Xoşbəxtlik axtarmışıq, xoşbəxt ola-ola biz deyən şairin elə xoşbəxt illərinə dönək. 1950-ci illər. Hər gün bu evdən bir qız məktəbə, bir oğlansa instituta gedir. Bacı qardaş deyildilər. Biri əmisinin övladlığa götürdüyü Sara, o birisi isə bir yaşında atasını itirib, Ağızdavanın Poylu kəndində anası ilə yaşayıb, orta məktəbi başa vurub, indi isə instituta girib, bacısı gildə qalan Nəriman idi. Deməli, bunlar tanış olublar Gəncədə. Əmin deməli, evlənmişdi Nəriman bacısında. Bacı da çox qəşəng cavan gəlin idi. Əmin isə 25 yaş ondan böyük idi. Deməli, bunlar evlənəndə bunların 1-2 il uşaqları olmayıb, Əmim gəliblər ki, deyir, ay papama deyir ki, sən iki dənə qızın var. Bir qızı ver mənə, deməli, oxusun Gəncədə. Orada oxuya-oxuya Nəriman gəlmişdi, deməli, Gəncəyə Zərdabi adına instituta girməyə. Onlar birinci dəfə də görüşüblər, deməli, Əmimgildə. Mən ona ən doğma bacım kimi baxmışam. Mənə çox ən yaxın adam olub Sara. Bütün sirrim onda olubdur mən, həmiş. Əgər rəyimdən bir qız keçibsə instituta, xoşum gəlibsə, ona demişəm, Sara, get gör nə tərdir. Bu da gelib gəlib istəyibdir. Deyim, birini bəyəndə olarmı? Deyir, yaxşı döyü də Nəriman, sən. Nə isə belə, sonradan hiss eləmişəm ki, da 8-də, 9-da oxuyanda Sara, axır siniflərdə, tamam başqa edin, hiss elədim ki, bunu. Mən ona, yəni, o hissim yox idi mənim. Ancaq sonra gördüm ki, ondan doğum adam yoxdur mənə. Gecələr oturduq, o da dərsə hazırlaşır, mən də dərs ad eləmirdim. Məktub yazırdı stolda. Mən ona məktub yazırdım, ama ona məktub yazırdı. Stolun o tərəfində oturub, bu tərəfində mən. Məktublaşırdıq. Məhəbbət məktubları yazırdıq. Ancaq danışmırdı, çox qəribə. Bir evdə qalırıq. İndi görüş üçün biz şəhərə gedirik. Görüşmürük burada. İndi vağzaldan şəhərə bir xeyli yoldur da, mənim Gəncədə olursunuz mu? Oradan şəhərə qədər o biri səkiyə keçirdi. Mən də bu biri səkiyə yolun. Güya indi gedirik görüşə. Güya bizi, nə bizi tanıyan var, nə adama sayan var. İndi biz
bu deyir, xoflu olar ya adamı, özümüzdən güya bizi görərlər. Görən də, görən nə tanıyır bizi, nə deyəcək bizi, çox maraqlı detallar. Və o səkinə məmusə, düz şəhərə qədər getmişik. Getdik Gəncə çayının üstə bir körpü var. O indi körpünün üstə dayandıq, indi görüş yerimizi yorulmuşuq. O körpünün o tərəfində durur, mən də bu tərəfində güya görüşə çıxmışıq. İndi bana elə maraqlı deyir ki, qızım, çox, çox maraqlıydı, çox. Sonra da gəlmişik, halbuki öyüdə görüşə bilərdi, öyüdüydü bir evdə. 10-cu sinifi qutarandan sonra Sara qayıdır təzədən Bakıya, girir burada oxumağa. Nəriman o vaxt elə oxuyurdu Gəncədə. Çox keçmir ki, Nəriman Saranın həm də elə arzularının ardınca Bakıya gəlir. İşləyib ev alım, anamı Bakıya gətirim, Sara ilə evlənim deyən Nəriman müəllimlik fəaliyyətinə başlayır. Bakıda az qala tək qohumu sayılan Sara Gilin ailəsini də unutmur. Biz bilmirdik ki, biz bunların arasında nəsə var. Amma hiss eləyirdik. Bir es keçəndən sonra gəlirlər, hərisini götürürlər, Sara ilə nişanlanırlar. Nişanlı ola ola, papam onu icazə vermirdi, daşı deyil, gəzməyə getməyə. Papam çox belə ağır at düşüydü, çox. Onlar gəzməyə gedəndə mamanı qoşurdu bunlara. Mamam gedirdi, qonşu da aşağıda otururdu. Gözlürdü ki, bunlar gəzməkdən gələndə bunlarla qoşulub gəlirdi ki, güya bu da bunlarla idi. Onların həyatlarının bu dönəmi gözlənilməz hadisələrlə doludur. Heç nə plana uyğun getmir. Kasıbçılıqla da olsa toya tədarik görən, baha olsa da üzü yalım qayğıları ilə yaşayan Nərimana gözlənilmədən hərbi xidmətə çağırış vərəqəsi gəlir. Nəriman Sovet ordusunun ən yaşlı əskəri kimi Bakıda hərbi xidmətə başlayır. Günlərin biri isə ona dünyanın ən ağır, bir ananın ölüm xəbərini gətirən məktub gəlir. Hərbi hissəni əlindəki silah gücünə tərk edir. Anasını dəfn edib geri dönəndə isə onu artıq Sovet ordusunun qanunlarına tabe olmamaq, silahla təhdid etmək və s. kimi ağır ittihamlarla tribunala verilmək gözləyirdi. Rəsul Zeynə Nigar xanım, Allah rəhmət eləsin, getdilər generalın yanına. Əbilov var idi, çox gözəl insan idi. Dedi, bu psixoloji vəziyyətdir, şairdir, cavan şairdir. Onların xahişini nəzərə aldılar, məni tribunala vermədilər. Yoxsa mənə demişlər ki, 9 il mənə işçisi, ondan sonra da 3 il hərbi xidmət. 12 il mən xidmətdə olmalıyım, bax belə 12 ilim. Ondan sonra mən məhv olub gedirdim. Bax, onlar məni xilas elədilər. Nəriman Həsənzadənin taleyinə həmişə yaxşı insanlar çıxıb. Onun həyatı ilə daha yaxından tanış olanda görürsən ki, həyatının ən çətin, çıxılmaz bir məqamında təmənnasız əldən tutmağı bacaran insanlar onun köməyinə çatıb. Əsgərlikdən sonra ailə həyatı qururlar. Onların toyu 1956-cı ildə Gəncədə oldu. Bu toyda Xəlil Rıza və onun həyat yoldaşı Firəngiz xanım da iştirak edib. Bir müddət öncə toyu olan Xəlilə sağdış duran Nərmanın elə sağdışı da Xəlil Rıza olur. Gənc ailə bir müddət Bakıda kiraya qalırlar. Evləri olmasa da həyat eşqi ilə dolu olan bu cütlüyün güzəranı Nəriman Həsənzadənin şiirlərində də öz əksini tapır. Ona bir gəzəyən qız şiir yazmışdı, sataşmışdı. Səni görübdülər dağüstü parkda, gün biraz aşağı eylən vaxtda. Çünəyə gedəndə görüblər səni, ötürüb harası bir nəfər səni. Sonra bir avtobus duracağında, sonra bir metronun çıxacağında, sonra bir taksiyə indiyin yerdə, sonra da evə geç döndüyün yerdə. Haraya gedibsən, göz qoyubdular, adını gəzəyən qız qoyubdular. Məni gözləyibsən dağüstü parkda, gün biraz aşağı eylən vaxtı. Səni o künəyə mən aparmışam, özüm ötürmüşəm, sonra qadası, o tutub yanağın üzün yanmasın. Sonra görüşmüşük yenə bir axşam. Əvvəl bir metronun çıxacağında, sonra bir avtobus olacağında, sonra bir taksi oturmuşsan, sən mənim görüşmə gerektiğinə. Özüm saxlamışdım bir dəfə səni, biraz gec ötürdüm mən evə səni.
Gör necə yerbəyer, necə arbad. Məni görmüyüblər, ay dadı bil. Gənc şair kimi artıq tanınan Nərimanın qələm yoldaşı Xəlil Rıza ilə birgə Moskvaya, Maksim Qorki adına ədəbiyyat institutuna oxumağa göndərirlər. O illərdən, yarım əsrdən çox vaxt keçib. Artıq nələrsə unudulub. Amma o günlər yada düşəndə, hələ indi də müsahiblərin bir anlıq hər şeyi unudub Moskvaya, gənclik illərinə dönürlər. Qızları aparamadıq, çünki orada yataqxana yox idi, vermirdilər. Qızlar da incidi, bizdən küsdü. Yəni, bir ay keçdi, səs soraq çıxmadı bunlardan. Onda Sara belə dedi ki, Nəriman telegram vırıb bizə, güya ki, Saraya, ki, gəlin. Bunlar bizim adımıza məktub yazırlar, Xəlilə mənim adı, öz atalarına ki, xayiş edirik, qızları göndərin. Bizim xəbərimiz yoxdur ki, qızları göndərin, eləyin. Güya ataları da qızları çağırıblar, Frəngizən Saranı ki, qızım gedin, çağırırlar, cavandılar, ailə tək qoymayın orada. Bunlar da deyir ki, yox, geçmirik. Özləri qurubamışlar. Telegram gəldi ki, gəlirik. Amma yolda elə ikimiz də qorxuruq. Görək, bunlar bizi necə qarşılayacaq? Xoşları gələcək mi bizim gəlməyimizə? Acıqları tutacaq. Bir-birimizə də ürək veririk ki, yaxşı olar. Axır gəlməliydik də. Onda biz Xəlilə getdik, qarşıladıq bunları. Bunları şiriyə ev tutuq, yataqxana yox idi. Sara dedi mənə ki, Cəngiz, gəl, gedək Moskvanı gəlcək. Bunlar saat 7-də gələcək. Gedək, baxaq, görək, nə satırlar, nə qoyurlar. Getdük, tükənləri gəzdik, baxdığımıza baxdıq, aldığımızı aldıq. Saat 4 üçün qayıdırıq indi evə. Qayıdırıq, qatarda gördüm ki, Nanay şairi Andrey, bu da bizi ilə qayıdır. Deyirəm, Andrey, bə dərs keçmişsiniz. Deyirəm, bu günləri bizə dedilər, saat 1-dən bıraxıblar bizi. Mən gəzirdim Moskvanı. Məni qorxudan tərpədə bilmədim. Dedim, yox, mən Xəlilə deməmişim, gəlmişim. Bunlar bizdən çox narazı olacaqlar və deyəcəklər ki, gizlin gedən adam hər şey eləyə bilər. Sarı dedi, aslında, nədən qorxursan? Elə dustağızadır, gəlib oturaq burada. Gedək, biz də baxaq, görək, nə var, nə yox da. Nəyəsə, biz gəlib, qatar gəlib çatanda, bu qatar elə yerdə deyanır ki, qəbrəsanlığın yanından keçir. Biz qəbrəsanlığın içi ilə, yolu ilə düz gedməliyik də yataqxanaya tərəf. Bir də gördüm ki, burada Xəlilin səsi gəlir. Frəngiz, Sara deyə qışqırır. Mən burada artırmasıqa qaça-qaça tez gedik də, deyərik, buralardaydıq. Deyir, yox, deyər, gələ gedmişik. Mənim sözümə baxmadı. Gəlib çatanda Xəlil bir dənə şapalaq mənə, bir dənə şapalaq Sarıya. Nərman başı çalıb aşağısı, yaxın gəlmədi bizə. Deyir, Xəlil nə bilir, qoyuləsin. Sara bir müddət Moskvada qaldıqdan sonra vətənə dönür. Və çox keçmir ki, Telegram aldım ki, qızın olub. Ürəyim dedi, mənə niyə qızım olub, mənim oğlum olmayı. Heç dəxli var. O vaxt elə idik də. Dedim, yaxşı, utanıram ki, qızım olub, heç dəxli var. Götürüb gizlətdim o telegramı. Bir 3-4 gün keçdi. Bir gün nə tər olduysa oturmuşduq belə. Hikmətə dedim, dedim, ay Hikmət, belə belə. Ay, sən nə tər adamsan düşdü üstümə. Məhməd gələndə ona dedi, indi bizim stol açdıq, məclis görürüm. Məclisimiz də nədir? Bir çaxırdı, bir buturqada bir balıq gelişir, balıq aldı, pendizə belə. İndi məni təbrik edirlər. Təbrik edirlər, sənin qızın olub, sən. Ancaq mən atalıq hissi keçirirəm, insan dəyişir, çox qəribə olur. Övladın olandan sonra adam dəyişir. Oturmuşuq, indi qızın adını nə qoyursan? Deyəm, vallahi heç fikirləşməmişəm bu barədə. Hikmət dedi, qızın adını mən qoyarsan. Dedim, qoy, nə qoyursan? Yaraşıq. Yaraşıq verə bilər. Telegram vurdum ki, qızın adı Yaraşıq. Telegram vurandan sonra fikirləşirəm, birdən qızın Yaraşıq adı olmaz, qız böyüyər. Qızılağa qoyarlar. Mən niyə elədim elə? Ata istirdə. Sonra gələndə buraya gəldim, dedim,
bəlkə yaraşıq yox, bizim adını xatirə qoyaq. Xatirə qoydum. Ondan sonra mən bu qızı bayraq eləmişdim əlimdə. Gizlədirdim, bayraq eləmişdim. Elə çirin qızıydı xatirə, elə çirin uşaqlıq olubdu. Çox razıyam mən indi qızımdan da, sonra oğlumdan da. Elə bilirəm, mən o qadına mən razıyam, ona görə ki, mən tək qoymadı dünyaya. Dünyada mənə qız qoydu, oğul qoydu, getdi ki, onlar mənim arxamdır bu saat. Moskvada Nazim Hikmət ilə tanış olurlar. Bu tanışlığı ona görə vurğuluyuram ki, bu tanışlıq ailənin taliyində təsirsiz ötüşməyib. Təhsil illərindən sonra Bakıya dönən ailə yenə də kirayədə qalmalı olur. Nazim Hikməti deməndə çağıranda qonaq bunun evi yox idi. Nəriman çox utandı. Utananda bu getdi, xahiş elədi ki, Nərimana o otağı verdilər, Uplatnyonu, Krupsi küçəsində. Bir yerdə hər şeyi qurublar, elə bir çöp. Məişət işləri hamısı anamın üstündə idi. Da, çox yaradıcı adamlar da elə olubdu. Bu da təbiidir ki, yəni kartof neçəyədir, soğan neçəyədir, evdə var, yox. Bu şeylərin hamısını, iqtisadi məsələlər hamısı tənzim eləyən anam idi. Bu ailənin taliyində xüsusi rolu olan insanlar var. O dönəmdə üst tutduqları böyük şəhərdə özünü qərib bilən, atasız anasızlığın acısını yaşayan bir çox qələm əhlinə kömək əlini uzadan görkəmli pedaqoq Mircəlal Paşayev, Nəriman Həsənzadəyə də sözün əsl mənasında atalıq eləyib. Bax, bu indi burada oturmuş, bu ev Mircə müəllimin evidir. Arif müəllim aldı Arif Paşayevə, onda Allah canını sağ eləsin. Ailəsi, təzə ailə görmüşdü. Bu evi Mircəlal müəllim getdi, bu uzun əhvalatı. Necə Mehdi Hüseyinin yanına getdi, necə ondan xahiş elədi, yazıqdan sədr idi Mehdi Hüseyin. Dedi, bu evi Nərimanın adına yaz. O da dedi, yox, gələn Nərimanı verər Mircəlal. Ancaq dost edər deyə, Mircəlalın bir sözünü hiç eləmədi Mehdi Hüseyin. Püstax hanım da getmişdi yoldaşına. Məni xahişə getdi, apardılar ki, öz evini bana versinlər. Bu evi bana verdi Mircəlal müəllim. Ancaq Mircəlal müəllim, Arif müəllimin evi yox idi. Getdi, bir universitetin müəllimi var idi, Allah rəhmət eləsin, o da dünyasını dəyişdi. Həmid müəllim, Həmid İmanov adından deyirəm, profesor idi. Mircəlal müəllim ondan 5000 rubl borc aldı. Arif müəllimi yazdırdı kəprətirə. Kim eləyər bunu gedir? Arif müəllim kəprətirə yazdırdı, mən də bu evdə yaşadım. Şəhərin mərkəzində. Evdə heç ev yox idi, bir qrava çarpa evdə yox idi. Mircəlal müəllim gəldi buraya, Püstax hanımla. Yəni, mənə atalıq elədilər. Bu ailənin ən xoşbəxt firavan günləri bu binada keçib. Əvvəllər Molla Pənah Vaqifin, indi isə Həsən Seyidbəylinin adını daşıyan bu küçəyə həmişə yazçıların binası deyiblər. Qələm əhlinin ailələri çox mehriban qonşuluq ediblər. Biz qonşu yox, elə bil bir ailə idik deyirlər. Elə o günləri xatırlamaq üçün Nəriman Həsənzadə qonşularını da yaddan çıxartmadı. Uzun müddət Vaqif küçəsində, deməli, üzvə-üz də qapılar qonşu olmuşuq. Ancaq ona qonşu demək olmazdı da. Biz belə çox yaxın, belə ailəmiz çox yaxın olub. Elə bil ki, bir qohumdan da artıq olmuşuq. Anam dedi ki, gəl şərt kəsək, mən xatirə girsə bu iki otağın arasının divarını götürəcəm. Not, şair adama belə şey deyəsən, vabşi, sarı nə danışsan, tək uşaq girsin, sonra danışaraq bu məsələni. Neysə, mən girdim, mən girən kimi anam gəldi, atama dedi ki, Nərman, sən rayona bir yerə zada get, mən ustalarla danışmışam. Özü də əhd elədi ki, bu otaqların arasını götürəndə bizim blokda olan qonşuların, qızların, nişanların hamısı burada gəlib eləsinlər. O vaxt çox mehribançılıq idi qonşular arasında və həqiqətən də nişanları bizim evdə oldu. Külarə xalan qızın nişanı bizdə oldu. Sonra Ənvər Yusuf oğlu yazıcı var idi. Onun qızının nişanı oldu. İlk baxışda başqa ailələrdən elə də fərqlənmirdilər. Ailə bağlılığı güclü olan sadə bir Azərbaycan ailəsi idilər. Yenə də bu ailə tablosunu canlandırmaq üçün 30 ildən üzü o yana boylanaq. Əsl Nərman müəllimə dayaq olan qadın idi, həyat yoldaşı kimi. Nərman müəllimin bütün əziyyətini çəkən qadın idi. Nərman müəllimi həddindən artıq sevən qadın idi. Yəni, bütün bu sevgilər əks tərəfdən də var idi. Yəni, Nərman müəllim tərəfdən də var idi.
Nerman müəllim, bilirsiniz, elə bilir ki, bunlar hər ikisi bir-birini Allah vergisi kimi tapmışdılar. Nerman müəllim ilk oxucusu həmişə Sara xanım olub. Nerman müəllim şeirlərin yazanda birinci Sara xanımı oxuyurdu. Mən deyirdim ki, bilirsiniz siz bir-birinizi niyə çox istəyirsiniz. Ona görə ki, atanın anası tez rəhmətə gedib. Yəni, sevgi paylanmır. Yəni, anaya olan məhəbbət, bacıya olan məhəbbət hamısı anada elə bir ki, birləşdi. Anada, mamamda da eyni ilə elə bir ki, həm qardaşı, həm dostu. Daha çox elə bir ki, onların münasibəti bacı, qardaş, dost münasibəti olaraq bir-birinə dirək olan. Yox, mən onları görməmişim ki, bir dəfə də dalaşsınlar. Dəcəl, mənim bacım biraz əsəbidir, amma Nəyman o qədər sakit adamdır, o qədər sakit. İndi dəcəl, bir dəfə gəlmişəm, bunlar deməli, çörəyi yiyir. Nəsə bacım ona dedi. Nəsə dedi, bu da qayıtdı, baxdı belə. Qadan alım, qutarmısan? O vaxtı bir sataşmaq, zarafat eləmək zadı var idi yaşlar arasında. Elə ki, ona deyəndə, növcələ, Sara Nerman falan yerdədir falan zadı belə. Deyirdi, nə olur, canı sağ olsun. Ancaq gördüm, yüreğində küsürdü mənim. Başqa yerdə tərifləyirdi, gəlib öyrədə küsürdü. İşə gedəndə darımda su səpirdi. Mənə üfüq boyda geniş səmanı, göydə bulutları, yerdə dumanı, dənizdə dalğanı sən bağışladın. Bu hüsnü mənanı sən bağışladın. Mənə üfüqləri geniş səmanı, göydə bulutları, yerdə dumanı. Mənə üfüqləri geniş səmanı, göydə bulutları, yerdə dumanı. Dənizdə dalğanı sən bağışladın. Bu hüsnü mənanı sən bağışladın. Hər kəs öz öhdəsinə düşənlərdən razı idi. Saranın ocaq qoruyan qadın xisləti, Nərmanın isə öz dünyası var idi. Sara qadın həssaslığı ilə çox mətləbləri duya bilirdi. Nərman Həsənzadə isə ətrafdakı insanlara daha sadəlöv yanaşırdı. Sən niyə hamıya inanırsan, deyirdi Sara xanım. Və həmişə deyirdi ki, yox, mən heç vaxt istəmərəm ki, mənim qızım şairə getsin, çünki şairlə yaşamaq çətindir. Yəni, o demək idi ki, o insanın, o qadının qətiyyən egosu olmamalıdır. Mən egosu olmamalıdır. İsmail qaya gəldi, oturdu, bir sən çay içirik. İsmail müəllim baxdı şəkillərə, dedi, Nərman, bu nə yaxşı düzəldiblər bunu, deyim, nəyi? Deyim, xəbərim yoxdur mənim. Gördüm, Sara bir insan ömrünü qaralayıb, yazıq ki, bir qadın ömrünü girov qoymuşam, bir şair ömrünü yaşatmış. Nərman, nə yaxşı düzəldib, deyil. Heç yadımdan çıxmır o, onu, yəni qadın girov qoyub, doğrudan da sənətkarın həyatını yaşatmaq üçün. Mən həmişə mehribançılıq görmüşəm ailədə, yəni. O, anam həmişə başa düşüb ki, bu yaradıcı adamdır, buna şərait yaratmaq lazımdır. Heç qoymayıb ki, məsələn, nəsə eləsin, deyil, hamısı mən eləyəcəm, sən öz işinlə məşğul. Bu sözləri yazan Nərman Həsənzadə doğrudan da xoşbəxt idi. Gün bu xoşbəxtliyin sonu gəlir. Sara xəstələnir. Bu dönəmlə bağlı Nərman Həsənzadənin hələ indi də cavabını tapmadığı sualları var. Belə ki, Saranın xəstəliyi Nərman Həsənzadənin işıq üzü görən, kimin sualı var əsərinin tənqid atəşinə tutulduğu bir dövrdən sonra üzə çıxıb. Ona demişdilər ki, Nərmanı yaşatmadan tutub aparacaqlar siyasi. Mən yazmışam, şeylərimdə var, deyirəm ki, 37-ci ili mən yaşamışam. O da gəldi orada, çox şeylər oldu orada. Sara üçün itirdi, nalilə. Ondan sonra Sara stres keçirdi, ondan sonra xəstələndi Sara. Hər zaman qayğı, diqqət görən, evdən xəbəri olmayan Nərman Həsənzadənin həyat tərzi dəyişir.
Bakı, Moskva, xəstəxanalar və yaxınları ilə bölüşməyələdiyi, ailə içində özünün, oğlunun və kürəkəninin bildiyi Saranın sağalmaz xəstəliyi. Dünyasını itirənə qədər mən bilmirdim ki, məhz o xəstəlikdəndir anamda. O qədər gizlədirdilər, atam da, yoldaşım da. Elə bilirdim ki, müəyyən xəstəlikdir, keçəcək. Dünyasını dəyişməzdən əvvəl mən tez-tez keçirdim ora, Sara xanına oturduq, söhbət edirdik və hiss edirdim ki, o öz xəstəliyini bilmirdi, onu Nərman müəllim ona bildirmirdi. Hətta mənə də bir neçə dəfə dedi ki, Qəmər birdən yanında çaşıb bildirərsən, yəni o deyirəm, Nərman müəllim bilirəm də, yəni otururduq, söhbət edirdik, inandırım ki, Nərman müəllim keçirdi o biri otağa, onu ağlamaq tuturdu. Gəlirdi Sara xanımın yanında, danışırdı, gülürdü, hiss elətdirmirdi də ona ki, yəni ki, Sara xanım hiss eləməsin ki, bəlkə onda nəsə bir ciddi xəstəliyi var. Şəkil çəkdirmişik. Mən qəmliyəm, Sara gülərdi, hə. Heç bilmir ki, nə var, mən bilirəm. Ona şiir yazdım, deyirəm, niyə kədərlisən, güley bəxtəfər. Əbədi qəm yoxdur, əbədi Səni yatırdıran, səni oyadan, səni ər eləyən, ata eləyən, oğur qız böyüdü, uşaq bəliyən, odur, o xanımdır, o işıq, o nur, indi köç kərvanı yol üstə durur. O sənin yanında, səndən uzaqdır. Bu haqsız dünyada bu sevdə haqdır. Demler. Bu günləri mən bilmirəm şair necə yaşayıb, yuxu kimi, xəyal kimi. Bəzən dərd insanı axı reallıqdan ayırır. Hər günü, hər anı qənimət bilə-bilə Saralı günlərini uzatmaq istəyiblər. Sara ağlayırdı axşamlar. Mənə deyirdi, sən mənsiz necə yaşayacaqsın? Dedim, necə Sara? Sənə nə olur? Deyir, yox. Əgər qadın yoxdursa evdə, o ev yasxanadır, nə olur olsun. Qadın səsküydü, qadın həyatdı, qadın divarların içisidir, evin içisidir, nə bilim, hər şey. Əməliyyatlar, ağır dava dərmanlar onu həyata yenidən qaytara bilmir. Son dəfə Bakıda xəstəxanada yatır. Məni evə aparın, deyir. Nərman Həsənzadə ömür yoluna birgə çıxdığı Sara ilə sonuncu dəfə Mərdəkandan evə bir dönür. Bu, onların sonuncu yol yoldaşlığı olur. O evdə cəmi 3 gün yaşayır. Həmişə gələndə zəngi basardım, qapını açardı, qadın evdə. Bir il mən ağladım ondan sonra. Çünki qapını özüm açırdım. Evdə yox, heç kim. Və evə nəyə gəlirdim bilmirəm. Nə var evdə, nəyə gedirəm evimə? Evdə qadın yoxsa nəyə gedirsin? O açardı qapını, o yola salardı, dalımda səpərdi. Mən də fasunlanardım, bir cavanlanardım, ayrı cürə, bəziyərdə gedərdim. O bəziyərdə məni, onun bunun yanında özüm şey eləyərdim. Bəzək onunki idi. Məclisə gedirdik, ya bir qonaqlığa gedirdik, məsələn də. Təzə ata şeir yazıb da. Anam mütləq o məclisdə ya ad gündə deyəcəkdi ki, Nərman da təzə yazdığın şeiri oxu da. Özü elə bir ki, onun uşağı idi də belə. Atam da təbii olaraq nazlanmalı idi. Sonra təbii olaraq durub şeiri oxuyurdu. Anam da elə bir ki, qanatlanırdı, uçurdu. Biz alışmışdıq bu şeylərə bir adi bir baxırdıq. Deməli, anam rəhmətə gedibdi. Mənim ad günümdür, yığışıblar, gəlirlər atam, qardaşım, qohum, əqrabada yaxın adamlar. Sonra indi səhərsi gün zəng elədim, ata çox sağ ol, gəldim belə, filan saat. Xoşuma gəldi, ad günü necə idi? Hə, hamısı yaxşı idi. Amma o səsi küskün. Tez, çünki inciyən idi. Deyirəm, yox, ata səsin bir tərdir. Deyir, heç mənə heç deyən olmadı. Ay, Nərman, təzə nə şeir yazmışsan, dur oxu. Yəni, o qıda alışmışdı ki, hər yegəndə mama deyəcək ki,
Nerman təzə şeir yazıb, qoy oxusun. Artıq onu deyən yox idi ona. Mən ondan sonra Sarıya şeirlər yazmaya başladım. Mən yazmamışdım. Sarı mən o qədər doğum idi ki, ağlıma gəlmirdi ona şeir yazı. Dünyanın ən xoşbəxt odur. Qadın olan kişi. Mən hərdən baxıram, belə ağlıma gəlmir ki, mənim də qadınım olubdur mu görəsən? Mən nə məsələdir, mən niyə tək qalmışım? Bax, bu ev də mənim deyil, eşik də mənim deyil. Kim yerinə aparır, aparsın. Ondan sonra keyləşir adam qızı. İnan. Mən baxın, düz yaşayırdım, belə də yaşayırdım. Şeirləri oxuyanda, indi də bu yaşda oxuyanda, görürəm ki, həddindən artıq həssas, kövrək, tək. Biz də yanında oluruq, fırlanırıq, gəlir, yox, mən yenə təkəm. Deyirəm, ata, elə demə, Allah xoş gəlməz. Bax, görsən, deyirəm, sən nədən sənə oxşuyur, burnu, gözü, belə baxır, deyir, dəhşətə gəlirəm, necə isa mənim cavanlığıma oxşuyur. Deyirəm, görsən, elə bil ki, həyatda hər şey davam eləyir, bu həyatın qanunudur. Sadəcə demək hasandır, yəqin ki, onu yaşamaq cəhdindir. Əlbəttə, ata düz yazır şiirlərində ki, yetim qalan odur. Nərman Həsənzadə Saranı şiirlərində yaşatmağa başlayır. Hər gün keçdiyi yolda, gəldiyi evdə onu arayır. Ancaq bu evin səs-küyünü, qonaq qarasını, istiliyini sadəcə lal bir sükut əvəz eləmişdi. Əslində, zaman Nərman Həsənzadəni çoxdan sınağa çəkirmiş. Həyatı qədər əziz olan qadınları sanki bir-bir əlindən alıb. Nərman Həsənzadənin anası, bacısı da bu dünyadan vaxtsız köçüb. Sara isə düz 49 yaşında ona əlvida dedi. Sara təzə rəhmətə gedəndə Nərman bütün evləri şəkillərlə doldurmuşdu. Bütün üstündən 40-ı da keçdi. Ayda keçdi, iki ayda keçdi. Dedim, Nəman, yığışdır. Evdə nə var, hamısını çıxardız. Ağırlıq verir sizə. Dedi, yox, qoy belə qalsın. Deyim, sizə 7 il keçmişdi. Evə gəlirdim, bütün hər yerdən anamın şəkli idi. Bütün otaqlarda. Hara gedirdin, elə bir sənə baxırdı da. Günlərin bir günündə dedim, indi məni öldürəcəklər, amma mən gərək bunu eləyəm. Şəkillərlə danışa-danışa yığışdırdım. Dedim, mama, sən bağışda da, mən gəlir səni hər yerdən yığam. Nəsə, hər şeyi yığışdırdım. Gəldi, ata indi oturmuşam, nəsə çörək yedi, baxdı otağa, bu otağa. Qardaşım da işdə idi. Deyir, Xatirə, nə yaxşı eləmişsən? Mən ölərdim, onu eləyə bilməzdim, mən əl vura bilməzdim o şəkilləri götürməyə. Amma deyir, hara gedirəm, deyir, Sara mənə baxır. Təbii ki, sonrakı illərdə başqa ünvanlara yazılan şeirlər də olur. Olmaması özü absurd olardı. Ancaq bu şeirləri yazdıran heç bir his, heç bir ünvan onun həyatının leitmotivinə çevrilə bilmədi. Nərman Həsənzadə taleyin bu qisməti ilə, Saranın ölümü ilə heç cür barışmadı. Nərman müəllimlə mən təkbətək oturmuşduq, söhbət eləyirdik. Həyatdır da, indi üstündən keçib, bilmirəm, 6 il, 7 il, 10 il keçib, neçə il keçibsə Sara xanımın vəfata gedəndən sonra mən elə sözlə sərib bir dəfə qayıtdım Nərman müəllimə, dedim ki, Nərman müəllim, nə qədər belə, Allah rəhmət eləsin Sara xanıma, indi evdə qadın olmalıdır, qadın anadır, qadın həyat yoldaşıdır. Axı, indi bu qədər də olmaz axı, sən çox böyük, sədaqətli həyat yoldaşı olmuşsan, bir 10 il var keçib, kişilər var ki, ili çıxmamış gedir, təzədən evlənir. Belə də var. Amma Nərman müəllim mənə qayıtdı ki, Aydın müəllim, bu söhbət ikinci dəfə olmasın. Sonra da üstündən qayıtdı, dedi ki, mən elə bir qadına evlənə bilərəm ki, o qadında Sara xanımın bütün müsbət xasiyyətləri ilə yanaşı, Sara xanımın çılğınlığı, Sara xanımın şıltalığı olsun.
Elə bir xanımı da mən ömründə tapa bilmərəm. Mən həmişə demişəm, ata istəyirsən, ailən qur. Sadəcə o deyirdi ki, yox, Hatirə, mama yoxşayan olmayacaq axı. Mənlə nasıl olmayaraq, mən başlayacağım müqayisələr eləməyə. Qadınlar da var idi. Onu mən nə vaxt bildim. Ata infarkt olanda onun pərəstişkarları gəldilər, mənə məktub verirdilər ki, ataya çatdırım. O da reanimasiyada da mən de, ay kızım, ay dövsənə bir şey vermeye geçsin. Deyirəm, sənə bu lazımdır indi. Sən o qədər ağır vəziyyətdəsən ki, bu nədir, bu impulsdur. Bəlkə də mən sonra evləndiyim qadını aldadacaqdım haradasa. Çünki mənim ürəyim orada idi. Bu da iki rolda oynamaq istəmədim, doğru deyirəm. Bunu plan eləməmişəm, ancaq belə alınıbdı məndə nə isə. Və heç vaxt təəssüf eləmirəm, ancaq məsləhət edirəm ki, tək qalmasınlar. Çünki təhlik fəlakətdir. Ən böyük səadət ata bilsən nədir? Bax, evə gəlirsən, otursan divanda, sən ya atan, ya anan başına sığal çəkir. Onun böyük səadəti yoxdur ya. Elə bil ki, sən bütün ağırlığını götürürlər, hər şeyi götürürlər onda. Çox ehtiyacım olanda, çox onu görmək istəyəndə atama demişə deyirəm. Ata, sən inan belə şeylərə. Ona oxşar bir insanı elə bir gəlir küçəyənin o tərəfindən keçir müəyyən bir bariyerlə. Elə bir sənə deyirlər ki, ananı görmək istəyirsən, ala göstərim, amma uzaqdan görəcəsən. Belə keçdi, getdi, amma başqa bir adamdır. Sadəcə həddən artıq onu oxşayan. Ver ki, həyatda elə şeylər təskinlik verir o itkiyə. Yuxularda görüşürük, nə yaxşı yuxu var. Deyirəm, mənə nədə gizən paç oynamağa başlayıbsın. Axşam gelir, səhər qaçır oradan. Yəni, məni tək qoymur. Zaman öz sözün deyir, itirdiyin əziz bir insanın nə baxsa, yanında olmağı belə sənə yuxu kimi gəlir. Ancaq bu yoxluğun həyatında yaratdığı boşluq heç zaman səni tərk eləmir. Necə unudum səni, kəmən yaşı göhəmiz, ömrə vaxtsız nədəsiz. Yatırmışsan kuşu sen, gece unudum seni. Yüreğimde korudum, saçlarımda den oldum. Alnımın kırışısan, nece unudum seni.